Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, dəyərli məni izləyən izləyicilərim. 27 mart axşam saatlarından başlayaraq güclü leysan xarakterli yağışın yağması səbəbi ilə Qusarın bir çox kəndlərində sakinlərin həyətyanı təsərrüfatlarına, yol infrastrukturuna, eyni zamanda kommunikasiya qurğularına ciddi ziyan dəyib. Tam olaraq sutka ərzində dayanmadan yağış intensiv xarakterli yağdı və mən bugün Qusarın bir neçə kəndində oldum. Qusar rayon icra hakimiyyəti başçısının xüsusi tapşırığı ilə həm müavinlər, həm də aidiyyatı qurumların rəhbərləri, nümayəndələri ərazilərə cəlb olunmuşdu. Təbii ki, könüllü qrupların da orada iştirakını mən müşahidə elədim. Deməli, Qusarın dağlıq ərazisində yerləşən Çətgün, Moruq, Kuzun, Ləzə, Suvacal kəndlərinə gedən magistral yol xətlərinin kənarında yerləşən kənd yollarına ciddi ziyan dəyib. Yəni, selin gəlməsi nəticəsində yollar tam yararsız vəziyyətə düşüb. Hal-hazırda Qusarın Suvacal kəndi ilə demək olar ki, əlaqə ümumiyyətlə kəsilib. Eyni zamanda Qusarın Gədəzeyxur, Gündüzqala, Quxuroba kəndlərində hal-hazırda mən kadrları sizə təqdim edirəm. Gədəzeyxur kəndində sakinlərə məxsus olan həyətyanı yaşayış məntəqələrini su basıb, təsərrüfatlara ciddi ziyan dəyib, meyvə ağacları zərər görüb, eyni zamanda evlərin həm zirzəmiləri, həm də birinci mərtəbələri demək olar ki, suyun altında qalıb. Eləcə də Gündüzqala kəndində çayın öz məcrasından çıxması nəticəsində deməli çay üzərində qurulan deməli borular vasitəsilə qoyulmuş gediş-gəlişi təmin etmək məqsədi ilə tikilmiş körpü sıradan çıxıb. Eyni zamanda ətrafda inşa edilən evin şəxsi təsərrüfatına, orada tikinti materiallarını su aparıb, eləcə də mişar daşlarını su aparıb. Ağaclar kökündən çıxıb. Qusarın Quxuroba kəndində həmin Gündüzqala ərazisindən keçən çay da böyük fəsadlar törədib. Bir çox fermerlərə, bir çox sahibkarlara, onların deməli bağ sahələrinə, meyvə bağlarına, əkin sahələrinə ciddi ziyanlar dəyib. Və bildiyim qədər də qurumlar ezam olunublar ərazilərə. Allah dünyamızı qorusun. Allah insanlarımızı, insanlığımızı qorusun. Qoy bu sellər, qoy bu sular bizim günahlarımızı yusun, aparsın, cəmiyyətimiz pak olsun, insanlarımız firavan, sakit, əmin-aman. Necə ki, sağımızda, solumuzda çox böyük müharibələr gedir, qanlı savaşlar gedir, texnologiya müharibəsi gedir. Amma bizim Azərbaycanımızda tam olaraq sakitçilikdir, sabitlikdir, əmin-amanlıqdır, firavanlıqdır. Ali rəhbərimiz sağ olsun, bu öz gücü ilə o insan bu sabitliyi, sakitliyi, insanlarımızın firavanlığını qoruyub saxlayır. O güc ondan əksik olmasın. Bir daha deyirəm, Allah Azərbaycanımızı, Allah dünyamızı qorusun. Gecə sel gəlib, burada qıraqda ağaclar var idi, hamısı apardı. Bu qonşuya ziyan dəyib, həyətindən keçib, 2 maşın atseplə taxtaşalman aparıb su. Sonra ağaclar kırılıp o tarafta. Burada gaz linası kesildi, turbaları kesildi. Aşağıda bir körpü var, onu da apardı. Torba körpüsüydü. Onu da aparıp xeyli insanlara ziyan deyib. Çok sağ olsun icra hakimiyyətimiz gelip bizden haber tuturlar vaxt-vaxt. Ümumi insan tələfatı, dağlar, hasar, belə şeylər var mı? Dağılan orada bir bina, nasosxana binası var idi. O dağıldı, nasos zaten apardı, su apardı hamısını. Sildi, yudu, yerindən apardı. Falan indi hələlik evlər salamatdır. Təhlükə var. Təhlükə var, qabağını almaq mümkün değil.